28 may 1918-ci il tarixində müsəlman şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından 101 il ötür. Məhəmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik, hüquqi və dünyəvi dövlət nümunəsi idi. Tiflisdə məhz bu binada 28 may 1918-ci ildə Azərbaycan Milli Şurası Azərbaycan Demokratik Cumhuriyyətinin müstəqilliyini elan etdi. İstiqlal bəyannaməsi məhz bu zalda, bu divarların arasında imzalandı. 1990-cı ildən Respublika günü dövlət bayramı kimi ölkəmizdə və ölkəmizdən kənarda da qeyd olunur. Həmvətənlərimiz bununla Cumhuriyyət qurucularına öz sevgi və ehtiramlarını bildirirlər. Azərbaycanda olduğu kimi Gürcüstanda da bayram tədbirləri təşkil olunur. Elə məhz bu münasibətlə bir qrup ictimai fəal Tiflisdə Azərbaycan müvəqqəti hökumətinin ilk başçısı Fətəli xan Xoyski və Azərbaycan Demokratik Respublikası parlamentinin sədri Həsən bəy Ağayevin abidələrini ziyarət ediblər. Biz bugün Azərbaycanın Xalq Cümhuriyyətinin yaradılmasından 101 il ötür. Biz bugün yəni Azərbaycanın Xalq Cümhuriyyətinin yaradıcılarından və şəxsiyyətlərindən bugün Həsən bəy Ağayev Fətəli Xoyskinin qəbrini ziyarət edirik. Bir dəqiqəlik şəxsiyyətlərimizi anırıq, yad edirik. Bildiyiniz kimi Azərbaycan yəni əzəli ərazisi çox böyük olmuşdur. Amma çox təəssüf ki Rus imperiyasının, Rus çarının tərkibində olmuşdur, nəzarət təsir altında olmuşdur. Məhz 1918-ci ilin 28 mayında Məhəmməd Əmin Rəsulzadə tərəfindən Azərbaycan Respublikasının Xalq Cümhuriyyətinin məhz Tiflisdə elan edir və bir sıra beynəlxalq ölkələr Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyini tanıyır. Şərq ölkələrində ilk demokratik respublika kimi qəbul olunur. Bugün bizim Cümhuriyyət günümüzdür. Düzdür, biz bu bayramımızı istədiyimiz kimi ana bilmirik. Çünki Cümhuriyyətin elan elədiyi dəyərlər bugün bizim ölkəmizdə təəssüf ki, yoxdur. Və 101 il bundan əvvəl bizim Cümhuriyyəti quran insanlar Azərbaycanın tarixində, ümumiyyətlə Azərbaycan adlı tarixi məkan kitablara düşdüyü andan etibarən ilk dəfə o dəyərlərlə xalqı tanış elədilər. Və onlar kiçik bir azlıq idilər və güc və hakimiyyət onlarda idi. Onlar istədikləri quruluşu böyük ölçüdə həyata keçirə bilərdilər. Amma onlar eləmədilər. Onlar demokratiya qurdular, onlar respublika qurdular və çox təəssüf ki, bugün Azərbaycan gəncliyi onların qurduğu bu dəyərləri yaşada bilmir. Çünki Azərbaycan gəncliyi arasında Cümhuriyyətin qurucularına qarşı çox heç də layiq olmadıqları bir münasibət var. Yəni, biz ümid edirik ki, bunlar dəyişəcək. Mən də Cümhuriyyət günü münasibətində bütün Azərbaycan xalqını təbrik edirəm. Ankarada təhsil almış biri olaraq, yəni 10 il hər gün, hər bayramda Rəsulzadənin məzarını ziyarət etmişik Ankarada və onun təşkilatçısı olmuşam. Könül istərdi ki, yəni Rəsulzadənin məzarı bir gün artıq Azərbaycana gətirilsin, yəni Rəsulzadəni ziyarət etmək üçün Ankaraya getməyə ehtiyac olmasın. Bildiyimiz kimi, Azərbaycan Respublikasının əsası Tiflis şəhərində qoyulmuşdur, amma çox təəssüf ki, bugünə kimi Azərbaycanı yaradan, Azərbaycanın müstəqilliyini elan edən bu kişilərin məzarları Tiflisdə, biri isə Ankaradadır. Bəlkə də indiki hakimiyyət bir qədər dözümsüz nümayiş elətdirib, həmin məzarları Azərbaycana gətirmir. Bugün də əgər Məmməd Əmin Rəsulzadənin məzarı üstündə Ankarada bir neçə insan da olsa, yüzlərlə insan da olsa gedib ziyarət edirsə, bugün Tiflis şəhərində məzarı olan Həsən bəy Ağayevin və Fətəli xan Xoyskinin məzarı ziyarət olunursa və bir gün gələcək ki, bu məzarlar Bakı şəhərində, Azərbaycanın paytaxtında
köçürüləcək və orada yad olunacaqdır. Hər kəsin Cümhuriyyət bayramını təbrik edirik. Cümhuriyyətimiz davamlı olsun.